Nə olur olsa Azərbaycan xalq istəməyəcək, mən deyirəm, şəxsən. Gəlir parka. Bəsdir, yaltarlığa son qoyur. Hər ayrıda olmalıdır. Ona azadlıq istəyirik, o bizə görə əzab çəkir orada. Onun neyinə lazımdır? Bəli, mən sosial almıram, tək anayam, yaşayış tərzim açınacaqlı. Mənə görə gedir, mənə görə göğürlü bu adam. Humanizm göstər, hər bir vətəndaşa. Yolda, sən nə deyirsən? Yolda, heç bu mühəkkişi göstərir, onda qızı görmür. Bu mühəkkiz yəni sifət və. Saxtı yolda. Şələni aqlama, aqlama lazım. Aqlama vermək. Yolda, necə sən yoxlamı sən olayın? Necə də durur? Allah'ın görürsən, çıxar. Necə var? Təşəkkür edirəm. Axtapa sənə də düşəcək. Axtapadan sənə də pay düşəcək. Aksiyadan sonra nə qədər verəcəklər? Yolu qaynı qanunu pozmaya xaşırım. Qanunu pozma, soruşuram ki, gəlin. Atabəy, hansı mətbuat orqanında işləyirsiniz? Qarda işləyirsiniz. Mən istəyirəm. Allah razı olsun, qeyb yox, bilərsiniz. Polis insanlara şiddət göstərməyə. Buna görə ne təsirdiyini yanlış? Bəli, bəli. Yığışdırıq, olmaz. Çox gördüm. Polis həmişə ictimai əsası bərpa edir ki, həmişə sizin təhlükəsizliyi təmin edir. Siz niyə belə aqressiv yanaşırsınız? Siz bizə necə 19-ci 91, 92, 93-cü illərdə ön cəbhədə nizami ordu olmayan ya da döyüşən polis idi, şəhid olan polis. Polisin haqqında belə ünvanlar səsində. İndi də bir ölçü polislər. Üçüncü günü sizin belə İslami, demokratik bir cəmiyyətdə yaşamağınız istənilən vaxtı, günün istənilən saatında rahat çıxıb, istirahat edin. Azad toplanmış, toplanmaq ürünün bağlı müraciət edəmişsiniz. Siz hansı dövlət orqanından müraciət edəmişsiniz ki, sizin verdiyiniz suallara cavab verməyin? Hər gün. Hər gün. Ay, ana. Bir dəqiqə xayiş edin. Bir dəqiqə xayiş edin. Bir dəqiqə. O dəfə gəlmişəm ki, öncü istəlik yoxdur. Dərdim dilək. Telegrama vurmuşam, cavab yoxdur. Bəs mən kimə deməliyim? Siz hara müraciət edirsiniz? Siz hara müraciət edirsiniz? Müraciətə baxsınlar. Nə baxsın? Rəhbər eləyəcək ki, buna bu qanun kənarında. Belə şey olar. Xanım, bir müraciət eləmişsiniz, təzədən gəlin müraciət edin. Niyə öyrətə, mən iki müraciət edin, ya? Həkimlə gəlirəm, resept yazıb, bütün əsəblərim bozulub. Yatmıram gecələri. Qocaldım təmiz bu. Bu hakimiyyətin dərdində mən qocaldım. Nə qədər belə haqsızlığa baxmaq olar, nə qədər dözmək olar? Korrupsiyaya son qoyulmalıdır. Korrupsiyaya son qoyulmalıdır. Bütün qanunsuzluğun hamısına son qoyulmalıdır. Day biz millət çökmüşük. Bəsdir, yetər.
Qarı xahiş edirəm. Xahiş edirəm. Yol bağlı xahiş edirəm.